Bizim burada Azərbaycanlılar olaraq toplaşmağımızın yeganə səbəbi öz ordumuza və millətimizə olan dəstəyimizi göstərməkdir. Biz anlayırıq ki, bizim millətdə neçə-neçə ilqarlar, neçə-neçə poladlar yetişəcək, böyüyəcək və hal-hazırda da var. Azərbaycanın ərazi bütövlüyünün qorunması üçün son damla qanımıza kimi savaşmağa, əlimizdən gələn hər bir şey eləməyə həmişə hazır və hazır olacağıq.